Xahiş edim. Bizim Litvada bu yaxınlardan Tarda Ədalət Behbudov, Kamanda Pərviz Fərhadov, Xanəndə Gülzar Fərəcov və Tuqay İsmailov iştirak ediblər. Deməli, bir ay müddətinə Azərbaycan bayrağı dalğalanıb. Orada da ermənilər çoxdur. Onların, ermənilərin, baxın, kadrlardan indi mənə bu şəkilləri atıb orada ermənilər narazılıq rəhləri tab gətirmir ki Azərbaycan bayrağı dalğalansın. Litvanın xarici işlər naziri, mədəniyyət naziri gəlir bunlarla şəkil çəkdirir, bunlarla gözəl bunların musiqisini eşidir. Bizim kamantarda Litvanın deməli himni çalınır. Və bu yaxından indi onların özlərində dəvət eləyəcəm. Orada tar, kaman, qavalın bir mərkəzli bir simvol kimi bir nəsə bir iş görmək istəyirlər. Nəyisə orada o göstərici tar, kaman, bir də qaval olmalıdır. İndi büst kimi quracaqlar, ortada bir simvol olacaq, bilmirəm. Budur, Litva şəhərində görün nə qədər tamaşaçı var, fikir verin. Siz təsəvvür edin, Daxili İşlər Naziri, səfirlər, bizim oradakı səfirimiz. Baxın. Bəli, Azərbaycan bayrağı da görürsünüz orada dalğalanır və o bayrağımız düşməni narahat edir. Mən arzu edirəm ki, bizim bayrağımız, bizim musiqimiz ömür boyu düşməni kör eləsin və eləyib də eləyəcək də. Buyurun, buyurun. Amel, buyurun. Buyurun, fa